Yaxın oturun kameraya. Sizlərə super, mükəmməl bir dənə ev tapmışam. Bilirsiniz, mən hər evi bu qədər tərifləmirəm. Amma sözün əsl mənasında bu evə girəndə qayıtdım ki, bu nədir qardaş? Bu evi bir dəfə də çəkmişəm. İndi gəldim, bir dəfə də evə aşiq oldum. Bu videoya diqqətlə baxın, sizlərə evi tam ətraflı göstərirəm. Mərdəkandayıq. 7,5 sotun içində yerləşən bu möhtəşəm 300 kvadratlıq villanın təqdimatına gəlmişik. Giriş tərəfini göstərirəm sizlərə. Hətta bayır tərəfini də göstərmək istəyirəm. Küçəsini də görməyinizi istəyirəm. 3 maşın bayırda. Mərdəkanda rahat market. Dəniz yolunun üstündə. Yoldan 300-400 metrlik məsafədə yerləşən bu ev. Burada maşınınızı toka qoya bilərsiniz. O sistemdə nəzərə alınıb. 3 faza ilandı bu həyət. Orada sanitar qovşağı. Burada da idman da eləyə bilərsiniz. Hətta bir aparatı da var. Mükəmməldir də, mükəmməl. Gəlin hər bir detalı sizlərə diqqətlə, hər ətrafı daha doğrusu göstərim. Ya Allah. Oradan gəlirsən, gəl. Burada evin kombi sistemi, boiler sisteminə kimi var. Gəl, vaxt itirməyək, tez-tez gedək. Çünki video çox uzanmasın. Bəh, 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 bəh. Burada hovuzun filtr sistemidir. Yanında 10 tonluq su ambarıdır. Burada qış üçün nəzərə almış besetkası içində. Gəl gedək içərisini də göstərim. Hamısını göstərmək istəyirəm. Bax, bu detallara fikir verin. Cam balkonun materialına. Buranın öz kombisi var. Bu həm hovuz üçün nəzərə alınıb. Televizoru var. Burada kombisi var. Xaladelniki var. Bu kombi yalnız və yalnız buranı və hovuzu isidir. Hovuz istiməlidir. İndi ona da keçəcəm. Gördüyünüz kimi burada bir də qab yuyan olmalıdır. Əla. Kanalımıza abunə olmayanlar zəhmət olmasa abunə olaq. Like'larınızı gözləyirəm. Belə də ki, ürəyiniz istəmirsiniz, like da qoymayın. 17 metr uzunluğunda hovuz. Bir tərəfi 5 metrdir, bir tərəfi 3,80-dır, eni. Tam isitməli, qış aylarında da rahatlıqla əyləşə bilərsiniz. O gördükləriniz, bax o tərəfi göstər zəhmət olmasa. Hamısı yataq otaqlardır. 3 dənə yataq otağıdır, 3-ü də həyətə çıxır. İndi gedək sizlərə evi təqdim edeyim. 297 dənə bulamıçqadan var evin tam ətrafında. Qapının hündürlüyü 4 metr 50 santa. Bu arada hovuzun sizə tikintisini deyim. 2 dənə burada beton tökülüb. Bir 20 santlıq, bir dənə də 40 santlıq. Evə yaxın olduğu üçün izolyasiyası mükəmməldir. Ya Allah. Ayaqqabımızı çıxardaq. Vallahi möhtəşəmdir də. Allah haqqı. 5 metr hündürlüyündə tavan. 50 kvadratlıq zal. Zal tərəfə keçəndə tavan olur 4 metr. Tam əşyalı, kondisioneri, isti döşəməli. Yer laminatdır, amma parket oxşuyur. Maşallah qəşəngdir. Mətbəxlə zalın arasında qapısı. Mətbəxə bax. 40 kvadratlıq mətbəx. 2 dənə pəncərə var. Səbəb ev işıqlı olsun. Bu arada pəncərələr alüminiumdur. Hamısı, bunu da qeyd edeyim. Buradan da çıxışı var, besetkaya tərəf. Burada xaladelniki, mikrovalnovkası, hər bir şey var. Yenidən bir dənə də qab yuyan buradadır. Xanımların ən yaralı yeri. Çamaşırxana harda olur? Çamaşırxanası var. Mən paltarlarımı harda yuyacam? Gəlin gedək göstərim. Mətbəxdən keçdik. İkinci qapı. Videonu çevirməyin. Diqqətlə baxın. Bu tərəfi soyuqdur. İsti döşəməsi yoxdur. Baxın, bir dənə də qapı. Səbəb bilirsiniz nədir? Ora soyuqdur. Ora banka falan yığa bilərsiniz. Şoraba, nə bilim, kompot. Bu tərəf isti döşəməlidir. Burada paltarlarınızı asmağa yerdə düzəldə bilərsiniz. Kamera sisteminə kimi hər bir şey çəkilib. Burada istipolun izolyasiyasıdır.
ondan daha doğrusu kollektorudur. Burada paltar yuyan qurudan hər bir şey var. Mükəmməldir, maşallah, maşallah. Ya Allah, gedək yenidən. Ha, domofon da var orada. Yenidən qaydırıq zala, zaldan həyətə. Həyət görüntüsünü göstərim sizlərə. Hovuz görüntüsü. Bu evdən böyük plus bilirsiniz nədir? Zalda da oturanda hovuzu görürsünüz. Mətbəxdə də oturanda yataq otaqları da hovuzu görür. Layihə super, ideal. Ev 12 dənə kolondan tikilib, tam monolit tikilidir. Gəlsin kameramız. Birinci yataq otağı. 30 kvadratlıq yataq otağı, özünün dolabı, yataq dəsti, kondisioneri və burada da bir dənə pəncərəsi, məncə kifayət qədər də məsafəsi var. Bir dənə bu yataq otağı arxa tərəfə baxır. Burada da sanitar qovşağı, hamısı demək olar, divar içi demək olar, yox elə divar içidir. Tavanın hündürlüyü demişdim, bir daha deyirəm, 4 metr. Burada, bax, bir şeyə fikir ver. Səhər oyanırsan, bu otaqdan durdun, buranı açdın, tullandın hovuza. Belə bir şey harda var? Məni hər ev təəccübləndirmir. Bu evə yenə də gəldim, yenə də məni təəccübləndirir. Hamamın gözəlliyinə bax. Burada da pəncərəsi. Buna bax. Vallahi bu evdə adam qocalmaz. Allah hər birimizə ruzu versin. Sizlərə də bundan da daha gözəl evlərdə yaşamağı nəsib eləsin inşallah. Mənim kimi o bəzi müştərilərim baxır, izləyicilərim. Deyirlər ki, qardaş, baxırıq, almağa pulumuz yoxdur. İnşallah pulumuz olar. Bir dənə bu detala fikir verin. 6 dənə pəncərə var. Hər birisinin işıqlandırması və yaşıllığı var. Mükəmməl düşünülüb. Gəlin, gəl buradan göstərəcəm. Bəh. Bax. Buradan səhər durdun, tullandın hovuza. Allah mənə nəsib eləsin, Allah olmayanlara nəsib eləsin. Gəlirik birinci yataq otağı. Qapıların hündürlüyü 2 metr 60 santidir. Bunu da qeyd edeyim. Hə, bu ikinci oldu, düzdür. İkinci yataq otağı. Mənim ən sevdiyim rəng su yaşılı. Bunun burasını da yandırın. Səhərlər oyandın. Buradan tullandın sırazı hovuza. Səhər bu mənzərə ilə oyanmaq. Buna bax. Mənzərəyə bax. Ətrafın sudur. Hə, bir dənə bunda sanitar qovşağı yoxdur. Qalan hamısında var. Amma elə bir ki şeydəsən, Venesiyadasan, oyanırsan ətrafın sudur, adada. Fikir verir bu detala. Bax bu detallara baxın. Mükəmməldir. Orada Cəmalə bir dənə söz deyirdi. Bir kedi gördüm sanki. Sənə də videonda kimsə kedi düşdü deyəsən. Gəldik, 2 dənə də yataq otağı buradadır. 3-cü və 4-cü yataq otağı. İndi hal-hazırda 3-cü yataq otağına daxil oluruq. Yenə də televizoru, kondisioneri və dolabı, yataq dəsti və səhər yenə də eyni mənzərə. Hovuz mənzərəsi. Yaşıllıq. İndi sanitar qovşağını göstərim sizlərə. Çox qəşəng yerdə. Bir dənə buradan göstər belə, yoxsa qaydacaq, hə, qaydarıq. Adam burada qoca olmaz. Burada uşaqla şey oynamalı, uşağı tapmaq olmaz. Daxil olan kimi 4-cü yataq otağı. Rəng tonu bilmirəm videoda nə qədər düşür, amma mükəmməldir. Yenə də bu yataq otağında mənzərə mükəmməldir də. Ağaca baxın. Milyon yarımlıq evdə dolmuşam, 10 milyonluq da, 17 milyonluq da, 20 milyonluq da. Adam bu huzuru tapa bilmir. Burada bir başqa bir huzur var. Burada da yenə də sanitar qovşağı. Bütün materiallar hamısı divar içidir, qroxdur.
Əla. Əla, əla. Ev 300 kvadrat metrdir. 7,5 sotun içində yerləşir. Mərdəkanda daimi yaşaya biləcəyiniz, yayı da, qışı da rahatlıqla yaşaya biləcəyiniz bir yerdədir. Məncə mükəmməldir. Allah hər birimizə bundan daha gözəllərini nəsib eləsin inşallah. Gəldik bir videomuzun daha sonuna. Əlaqə saxlayın, gəlin evdə yaxından baxın. Evdə yoxdur, hər şey mükəmməl dərəcədədir. Allah hər birimizə ruzu bərəkət versin. İnşallah yeni videolarda görüşmək ümidi ilə. Hələlik.